Sabir Əliyevlə biz sirdaş idik. Tabi onun dünyadan keçəndən sonra mən, sən deyəcəksən, elə bil ki bir dəli kimi olmuşdum mən. Yani bir də mənim atam anam da deyir ki, olur, bir üzünə gəldi, nə olur? Yani bu yaranmış var, ölmüş var da indi. Yani hamımız öləcəyik. Tabi bunu qarşısına almaq mümkün deyil. Da Allahdan gələn deyil mi, yox, nəsə bunu alışa bilmirəm. 9 il müddət az müddət deyil də, yani başa düşürsən.